çəkdiyim zəhmətim gedib hədər. Buradan vətənə gedənə qədər bilmirəm dərdimi kimə danışım. Siz deyin, Laçınla necə barışım? Bəlkə bir mürovdan o yana baxım. Bəlkə şümşət olub göylərdə çaxım. Bəlkə bulaq kimi süzülüm, axım. Gedim həkəri, harda qarışım? Siz deyin, Laçınla necə barışım? Mənə yol göstərsin girov qalalar. Əzablı günlərdə otda yananlar. Yığılsın başıma dərdi qananlar. Düşmənlə meydanda girim savaşa. Siz deyin, Laçınla necə barışım? Ziyəddin çarəsiz üzülür yaman. Qorxuram, Əzrail verməyə aman. Çatıbdı vədəsi, yetişib zaman. Çəkim qılıncıma, gedim vuruşum. Siz deyin, Laçınla necə barışım?